Bizim qarşısında, onları qarşısında onların başlayıq, onların valideynlərin qarşısında başlayıq. Və mən hesab edirəm ki, o valideynlər gülüncü keçirə bilər, şərafət keçirə bilərlər ki, belə cəsur, mərd və xalqını, dövlətini, vətəmin, millətini sevən belə günlər sürdürlər. Və insanlar sağ ikən, amma bu insanlar bizim üçün əbədi yaşayacaqlar, Azərbaycan vətəndaşlarının qarşısında həmiş olacaqlar. Azərbaycan xalqının qəlbində həmiş olacaqlar və dövlətimiz, Ali Baş Komanda, Cənab Prezidentimiz başda olmaqla bu insanların müzayətini, bu insanların fədakarlığını, bu insanların vətənə, dövlətə bağlılığında yüksək qiymətləndirilər və hesab edərək, hər bir gəncin həyat olmalı, hər bir gəncin ümumiyyətlə yaşamamalı bu insanların fikirlərin həyatlarında özlərinə örnək keçəcəklər. Mən hesab edirəm ki, qəhrəmanlıq daşıdır. Və bugün belə tədbirlərin keçirilməsi bir daha qeyd edir ki, şəhidlər unudulmur. Şəhidlər yad olunmurlar, onlar yaşayırlar. Şəhidlər yad olunmayınca onlar unudulmurlar. Və bugün hər birinin bu şəhid həmidin sağında. Cəmi şəhidlərin ruhları şad, əl-Fatiha. Bismillahirrahmanirrahim.